Azərbaycanın tanınmış şairi və tərcüməçisi İlyas Tapdığın səhhətində problem yaranıb. 80 yaşlı şair kliniki tibbi mərkəzin kardiologiya şöbəsində yerləşdirilib. Onun ürək ağrılarından əziyyət çəkdiyi bildirilir. Şair isə bildirib ki, əvvəllər ürəklə bağlı heç bir problem yaşamayıb. O xəstələndiyi barədə üzv olduğu Azərbaycan Yazıçılar Birliyini məlumatlandırmağı da lazım bilmədiyini qeyd edib. Qeyd edək ki, 1934-cü ildə Gedəbəy rayonunda anadan olan İlyas Tapdıq, 1958-ci ildən Azərbaycan Yazıçılar Birliyinin üzvüdür.